Deməli bir hörmətli izləyicimiz yazır. Salam aleykum, dəyərli doktor, bir xanım ki deyir, mən ərimi sevmirəm, hörmət edirəm, bu nə anlama gəlir, zəhmət olmasa cavablandırsa sevinirəm, təşəkkür edirəm əvvəlcədən. Baxın, söhbət əgər qadın və kişi sevgili və ya evlilik münasibətlərindən gedirsə, təbii ki, bir kolleqanın kolleqaya olan hörməti bura aid deyil. Bir işçinin müdürə, müdürün işçiyə olan hörməti də bura aid deyil. Sırf münasibətlər zəminində. Əsasən, əksər hallarda, daha çox hallarda hörmət varsa zaten sevmək də var. Sevmək varsa zaten hörmət də var. Yəni, biri yoxdursa, digəri də yoxdur. Biri varsa, digəri də var. Adətən sevgi yoxdursa, orada xanım demək olar ki, o bəyə hörmət eləmir. Onu acılaya bilər, onu tənqid edə bilər, yaxşılığı onun gözünə bata bilər, hər zaman dəyərdən sala bilər. Yəni bunlar ya ikisi də birlikdə var olur, ya da ikisi də birlikdə var olmur. Amma çox nadir hallarda, yəni söhbət əgər üstün zəkadan gedirsə, yəni ortalama zəka və yaxud da aşağı zəkalı insanlardan söhbət getmir. Bəzi hallarda, yəni qadın çox ağıllı olanda, üstün zəkaya sahib olanda, eyni zamanda bu kişiyə də aiddir. O zaman bəli, bir insana, bir kişiyə aşiq olmadan dərk eləyə bilər ki, həqiqətən də bu mükəmməl insandır. Yəni buna hörmət eləməmək artıq nədir? Mənim öz mənliyimə xəyanətdir. O zaman bəli, aşiq olmadan, sevmədən hörmət etmək mümkündür. Amma bu çox nadir hallarda olur. Yəni, çünki cəmiyyətimiz adətən ortalama və aşağı zəkalı insanlardan ibarətdir. Yəni, sizin sualınıza cavab tam olaraq budur. Yəni, hər qadın əgər deyirsə, mən sevmirəm, amma hörmət edirəm, bu %90% hallarda yalandır. Diqqətinizə görə minnətdaram. Sağ olun.